Prezident İlham Əliyevin göstərişi ilə ölkəyə lizinq yolu ilə xaricdən damazlıq heyvanların gətirilməsi və 50% güzəşlə təsərrüfatlara verilməsi fermerlər arasında cins heyvanlara marağın artmasına səbəb olub. Artıq Cəlilabad rayonunda da maldarlar öz təsərrüfatlarında bu heyvanlara daha çox üstünlük verirlər. Çünki fermerlər üçün xaricdən gətirilən malqara çox sərfəlidir. Cəlilabadın Sabirabad kənd sakini Şamil Mahmudov uzun illərdir bu təsərrüfat növü ilə məşğul olur. O, ötən il ölkəyə lizinq yolu ilə Almaniyadan gətirilən 7 baş damazlıq heyvan alıb. Təsərrüfatında əsasən ətlik simmental və holland cinslərinin üstünlük təşkil etdiyini deyən mülkiyyətçi bu heyvanlardan 9 baş bala əldə edib. Balası, sütü sərf eləmədiyinə görə yeri malları ləğv elədim, cins mallardan şirin var hardasa 15 başa çatdırmaqda. Bu cins inəklərin istiyə və soyuğa daha həssas olduğunu deyən təsərrüfat sahibi onların saxlama şəraitinə xüsusi diqqət yetirir. Bununla yanaşı, fermer heyvanların yemlənməsi üçün 3 hektar sahədə əkin də aparıb. Sahəm var, sahədən yem tədarik edirəm. Özüm də bu imişli çuğundur zavodundan çuğundur gətirmişəm, 12 ton gətirmişəm, yedizdirirəm hal-hazırda. Cəlilabad rayon kənd təsərrüfat idarəsinin heyvandarlıq sektorunun müdürü Cavanşir Həsənov ARB-yə bildirdi ki, son illər rayonda heyvanların cins tərkibinin dəyişdirilməsi istiqamətində xeyli iş görülüb. Artıq hər bir heyvan sahibi təsərrüfatında seçmə aparmaq imkanına sahibdir. Rayonda yaradılan imkanlar hesabına istər ətlik, istərsə də südlük heyvanların süni mayalanma yolu ilə əldə olunmasında xüsusi artım müşahidə edilir. Ölkəmizə gətirilən agro-leasing xətti ilə cins tüyələr əhalimiz tərəfindən xeyli alınmışdır. Son deməli illər Cəlilabad rayonunun heyvandarları tərəfindən agroparkla bir yerdə 499 başa qədər həmin cins heyvanlardan alınmışdır. Hazırda Cəlilabadda Günəşli Agroparkı ilə birlikdə 24 təsərrüfatda yetişdirilən cins heyvanların sayı 736 başa çatdırılıb. Aygün Əliyeva, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.